1920-ci yüzilliyin ilk illərində Zaqafqaziyada ən güclü siyasi milli partiya 1890-cı ildən fəaliyyət göstərən və Bakıda da geniş şəbəkəsi olan Daşnak sütunudur. Onların bizlərə qarşı yürütdükləri çirkin siyasəti başa düşən Əhməd bəy Ağaoğlu difaini yaradarkən yazırdı. Daşnak firqəsi əmin olsun ki, heç bir vaxt biz öz millətimizin xarabazarlıqları və külü üzərində erməni millətinin səadət və xoşgüzarlıq qurmasına yol verməyəcəyik. Çox-çox təəssüf ki, uzun illər Əhməd bəyin bu çağırışını öz soydaşları nəinki qulaq ardına vurdular, hətta onu tənqid, təhqir etməkdən belə çəkinmədilər. Qarşımda 1970-80-ci illərə çap olunan bir neçə tədqiqat əsərləri var. Əksəriyyəti birmənalı olaraq Azərbaycan xalqının milli varlığını, şərəf və ləyaqətini qoruyan difai təşkilatını Sovet ideologiyasına xas olaraq terrorcu, suiqətçi, quldur dəstəsi və s. təhqiramiz ifadələrlə qamçılayır. Zaman isə sübut etdi ki, Sovet tarixşünaslığının terrorcu adlandırdığı bu siyasi hərbi təşkilat xalqını düşdüyü ağır vəziyyətdən qurtarmaq üçün yaranan yeganə ümid yeri olub. Ermənilərin və onlara havadarlıq edən qüvvələrin zora əl atdıqlarını görən, hürriyyət və demokratiya aşiqi olan qələmlə silahı birləşdirməyi bacaran Əhməd bəy Ağaoğlu difaini yaratmaqla yalnız ermənilərə yox, onların havadarlarına da yerini göstərdi. Belə ki, partiya fəaliyyətə başlayandan az sonra yerlərdə şöbələri yaranaraq Qafqazda milli ayrı-seçkilik salan, yerli xalqa Azərbaycan türklərinə ikinci dərəcəli adamlar kimi baxan şovinist rus məmurları və onların erməni əlaltılarına difainin əlinin suyunu eyni dərəcədə dadırdı. Onlardan biri də Azərbaycanlılara qarşı çox amansız olan Rus generalı Qolaşapov oldu. Bütün arxiv sənədlər və tədqiqat əsərlərindən aydın olur ki, erməni-müsəlman məsələsinin qaldırılmasında həmişə mərkəzin əli olub. Hələ 150 il bundan əvvəl Rusiya Nazirlər Sovetinin sədri Vitti xatirələrində yazırdı ki, Qafqazdakı erməni-müsəlman toqquşmalarında bizimkilərin əli vardı. Bu əl daha çox qanlara bais oldu. Ermənilərin xaç atası adlandı Varonsov Daşkov İllarion İvanoviçin Qafqaza canişin təyin edildiyi zaman. Canişinin Qafqaza gəlişindən az sonra Qarabağda yenidən erməni-müsəlman münaqişəsi başlayır. Münaqişəni dırnaq arası nizama salmaq üçün məhz Varonsov Daşkovun məsləhəti ilə Azərbaycanlılara dəhşətli dərəcədə nifrəti olan Rus generalı Qolaşapov 1905-ci ilin əvvəllərində Şuşaya general-qubernator təyin olunur. Bu, o Qolaşapov idi ki, gah bu, gah başqa xatalı regiona dırnaq arası sakitliyi bərpa etməyə göndərilirdi. Canişinliyin ən yaxın əlaltılarından biri olan Qolaşapovun Şuşaya gəlişi şəhərdə Azərbaycanlı əhalinin yuxusunu ərşi çəkdi. Erməniperəst mövqe tutan general tez zamanda Azərbaycanlılara qarşı terror və məcburi köçürmə əməliyyatına başladı. Generalın bu haqsızlıqlarına qarşı ilk etirazını bildirən də qələm əhlimiz olur. Məsələn, Cəlil Məmmədquluzadə Molla Nəsrəddin jurnalını 1906-cı il 17-ci və 18-ci saylarında çap etdirdiyi Qolaşapova və Qolaşapovun geri çağırılması sərlövhəli satirik felyetonlarında Rus generalının Azərbaycanlara qarşı düşmən münasibətindən bəhs edir. Müəllif üzünü Qolaşapova tutaraq yazırdı. Ey yari bir vəfa Qolaşapov, bu imiş məgər dostluğun şəraiti, biz məgər sənlə belə danışmışdıq? Heç bilirsənmi ki, kimi qırırsan, kimin evlərini topa tutursan, kimin məhəlləsini od vurub yandırırsan, məgər Qarabağ müsəlmanlarını tanımırsan, məgər qeyri-müsəlmanları tanımırsan? Məgər müsəlmanlar sənin padşahının barəsində etdiyi rəftarının əvəzidir ki, sən müsəlmanlar barəsində eləyirsən, yoxsa ondan ötürü eləyirsən ki, müsəlmanın həmiyyət və qeyrətindən xəbərdarsan? Qarabağda, xüsusən də Şuşada hadisələrin daha da pisləşməsi, Qolaşapovun ermənilərə hər vasitə ilə dəstək olması Qafqaz Şeyxülislamını da narahat edir. O, Qafqaz canişini Varonsov Daşkovun qəbuluna gələrək Qolaşapovun geri çağırılmasını xahiş edir. Canişinin şeyxə cavabı qəti və amansız olur. Qolaşapov geri çağırılmayacaq. Münaqişə başa çatana qədər cəza tədbirləri davam edəcəkdir. İşi belə görən Əhməd bəy Ağaoğlu difainin Şuşa təşkilatının üzvləri ilə danışıqlar aparır. Qolaşapovu aradan götürmək barəsində qərar qəbul edir. Qərarın icrası difainin Şuşa təşkilatının üzvü, vətənpərvər, millətsevər İgid Hüsü Əlioğluna tapşırılır. O, 1906-cı ilin noyabrında tapşırığa əməl edərək Qolaşapovu Tiflisdə qətlə yetirir. Deyilənə görə Hüsü Əlioğlu bu qətli Tiflisdə canişinliyin iqamətgahının bir addımlığında yerini yetirib. Qolaşapovun dərsini ona görə burada verib ki, o bütün bu haqsızlıqları Varonsov Daşkova arxalanaraq edirmiş. Bu hadisə həm Qafqaz canişini Varonsov Daşkovu, həm də Çar hökumətini vəlvələyə salır. Deyirlər, tarix özünü təkrar edir. Bəs onda biz tarixdən niyə dərs götürmürük? Axı tarixin acı dərsləri həmişə karımıza gəlmiş və yəqin ki, bundan sonra da gələcəkdir. Əhməd bəy Ağaoğlu yazırdı ki,
Her milletin tarihi, ömrü, hayatı bir sıra tabii kanunlara tabidir. Millet arasında o kanunlardan haricine iş görürse, süni olup semere verebilmez. Necə ki bize de vermedi. Çok uzak yok, yakın tarihimize. 1920. yüzyılın evvellerinde baş veren hadiselere dikkat etmek. 20. yüzyılın evvellerinde baş veren Ermeni-Müslüman meselesi sonunda da tekrarlandı. Sadece Canişin sarayını Kreml əvəzlədi. Görəsən, biz niyə hələ də Sovet ideologiyasındakı yalancı dostluq və qardaşlıq miflərinə inanırıq? Unutmaq olmaz ki, zülmə öyrənənlər mərhəməti sevməzlər. Onda biz niyə onlardan mərhəmət ummaq? Axı atababalarımız dost, düşməni düşmən kimi tanımağı bacarıblar. Biz də bugün dünənimizə nəzər salaq, baş verən hadisələrdən nəticə çıxarmağı bacaraq. Dostumuza dost, düşmənimizə düşmən olaq. Yadıma 1915-ci ildə Açıq Söz qəzetində çap olunan məqalədən bir parça düşdü. Bundan sonra olsun aylaq, analarımızın yadların, səfəhlərin ayaqları altına düşməsinə məhəl verməyərək, bacılarımızın bir loxma çörək üçün namuslarını satmağa razı olmayaq və razı olmayaq ki, gələcək nəslimiz millətimizin bu ağır günlərindəki qansızlığımızı, həmiyyətsizliyimizi, imansızlığımızı, yalancılığımızı mühakimə edib bizə lənət oxuyalar.